Məlum olduğu kimi, koronavirusun kütləvi yayılmasının qarşısını almaq məqsədilə ötən şənbə və bazar günləri Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində əhalinin yaşayış yerlərini və ya olduğu yerləri tərk etməsi qadağan edildi. Sözü gedən qərarın bu həftə sonu da 13-14 iyun tətbiq olunacağı və eyni zamanda bazar ertəsi 15 iyun qurtuluş günü qeyri-iş günü olduğu üçün həmin gündə evdə qal tədbirinin tətbiq olunacağı barədə məlumatlar yayılıb. Məsələ ilə bağlı e-hüquq.az açıqlamasında Nazirlər Kabinetinin Mətbuat Xidmətinin rəhbəri İbrahim Məmmədov bildirib ki, hələlik bu haqda rəsmi qərar yoxdur. Bu barədə heç nə deyə bilmərəm. Mən də bununla bağlı konkret bir məlumat yoxdur. Qeyd edək ki, son məlumatlara görə ölkəmizdə 7553 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 4149 nəfər müalicə olunaraq sağalıb, 88 nəfər vəfat edib. 3316 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilib. Həmin şəxslərdən 69 nəfərin vəziyyəti ağır, 80 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti sabitdir. Ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 339876 test aparılıb. Mənbə e-hüquq.az saytından.